Oroşutanlar aclığa təbii gətirməyə üçün kalorisi nisbətən daha çox olan qidalar qəbul etməyə çalışırlar. Bunların içərisində yağlı, ət və xəmir yeməklərinə üstünlük verənlər də var, yumurta, süyuq kimi qidalar qəbul edənlər də. Su çox da üstünlük vermir, çünki gün ərzində biraz susuluq, susuzluq olmasın deyə. Sonra məndə düzərmiş buğda qoyuram, gecədən qoyuram, səhərü düzəlir. Ona bir az bal qatıram, bir balaca qaşıqla. Bal qatıram. Sonra iz bir dənə də yumurtanın sarısını içirəm. Meyvə olanda bir dənə də meyvə yirəm. Bu məni bütün günü saxlayır axşama üçün, necə lazımsa. Tox qalmaq üçün 2 dənə yumurta belə soyutma. Zeyt, zeytun. Baxır da axşamda nə yeyirsən. Əgər axşam çox yeyirsən, osa işte səhərdə biraz az yeyirsən. Piçolla ilə çay içirsən. Dietoloq Gülsüm Hüseynovun sözlərinə görə, səhər menyusunda tərkibi proteinlə zəngin süd, qatıq və pendir kimi ərzaq məhsulları yer alə bilər. Bundan başqa, acma hissini gecikdirdiyi üçün zülal tərkibi çox olan qidalar da tövsiyə edilir. Qidalanmamızda daha çox çalışırıq ki, tərəvəz ağırlıqlı olsun. Burada, yəni həzm sistemindən asılı olaraq, yəni həzm xəstəliklərindən asılı olaraq, ki tərəvəz salatına daha çox əslində biz tövsiyə edirik. Proteinli qida mütləq olmalıdır. Çalışmaq lazımdır ki, ət növləri seçən zaman da bişirilmə taktikasına diqqət yetirilməliik. Məsələn, ə, qızardılma olmasın xüsusilə. Ə, bundan əlavə çox ədviyyatlardan istifadə etməməliyik. Mütəxəssislər bildirirlər ki, gecə saatlarında metabolizmin sürəti aşağı düşdüyü üçün o saatlarla qəbul edilən ağır qidaların yağa çevrilmə riski yüksəkdir. Qandakı şəkərin miqdarının düşməsinin qarşısını aldığı üçün çörəkdən və ya taxıl məhsullarından hazırlanan şorbalardan istifadə etmək olar. Təbii ki, lifli qidalardır, məhsumla yetişən qidalardır ə, ki, biz bunları imsakda istehlak etməliyik. Məsələn, xurma, düyünlü, quru meyvələri unutmaq olmaz. Quru meyvələr də faydalıdır. Mövsüm meyvə tərəvəzlərdən hazırlanmış salat ola bilər. Yəni salatda zeytun yağı, limon suyu qarışdırıb, yəni salatı istehvac edə bilərlər. İftar və imsak arasında bol miqdarda su, doğqa və ayran içməyə üstünlük verin. Çay və qəhvə kimi bədənin çox su itirməsinə səbəb olan içkilərdən isə uzaq durun. Şəkəri çox olan meyvə şirələrindən də istifadə məsləhət görülmür. Həmçinin şirniyyat, bal, cəm kimi karbohidratlarla yeyilməməlidir. Nilufər Səlim Orxanağazadə Telesəhər